Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İlgizlə izlə verilişində maraqlı məqam yaşanıb. Olay yazır ki, aparıcı Hacı Nuran həmkarı Pərvanə Tahir qızına talib olduğunu bildirib. Hər şey Pərvanə xanımdan asılıdır. Qismət nədirsə, o da olacaq, gec-tez, deyə Hacı Nuran vurğulayıb. Pərvanə isə gülərək razı olduğunu qeyd edib.